Dövlət Turizm Agentliyinin təşəbbüsü və təşkilatçılığı ilə Anım Günü münasibətilə Qusar rayonunun Şaxdağ yolunda yerləşən Aladaş kəndində ağac əkmə aksiyası keçirilib. Aksiya çərçivəsində İldar Şamı, həmişə yaşıl sərf, Arizona sərvi, tuya, bir göz ağacları olmaqla ümumilikdə 3000 ağac əkilib. Tədbirdə iştirak edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev ölkəmizin ərazi bütövlüyünün bərpasında iştirak edərək şəhid olan qəhrəman hərbiçilərimizin xatirəsinin xalqımız üçün daim əziz olduğunu, hər zaman böyük ehtiramla yad edildiyini deyib. Dövlət Turizm Agentliyinin təbirində olan məsələn 11 şəhid var. Biz olan xatirəsinə biz belə bir aksiya keçirdik. Biz şəhidlərimizlə fəxr edirik. O Azərbaycan üçün çox böyük itkidir və biz həmişə onu yadımızda saxlamalıyıq. Ağac əkilən ərazilərdə təmizlik işləri aparılıb. Aksiyada həmçinin şəhid ailələrinin üzvləri də iştirak edib. Ağac əkmə aksiyalarında iştirak eləmişəm. Amma yəni bir şəhid qardaş olaraq, yəni öz qardaşımın adına ağac əkilməsində iştirak eləmişəm. Yəni bu mənim üçün ilk oldu. Yəni bu cür ilk oldu. Çox sağ olun ki, şəhidlərimizi unutmuruq və onlara dəyər veririk. Yəni bu yollarda bu ağacın əkilməsi, hər bir şəhidin ona bir ağacın əkilməsi çox böyük bir işdir. Şaxdağ yolunun üzərində yerləşən Aladaş kəndi turizm baxımından əhəmiyyətli olduğu üçün Dövlət Turizm Agentliyi tərəfindən abadlaşdırma işlərinə xüsusi önəm verilir. İlkin olaraq kənddə 50 ev təmir edilib. Hal-hazırda arxamda gördüyünüz evlərin hamısı demək olar yenidən qurulubdur. Yəni kənddə bütün evlərin damları dəyişdirilir, çəpərlər dəyişdirilir. Burada həm binaları eləyirik, həm də yolda abadlıq işləri aparırıq. Bunun işlandırılmasıdır, yol işarələrinin qoyulmasıdır. Hamısını burada nəzərə almışıq. Qeyd edək ki, ağac əkmə aksiyasında Dövlət Turizm Agentliyi ilə yanaşı Şaxdağ Turizm Mərkəzinin və Qusar rayon icra hakimiyyətinin əməkdaşları da iştirak edib.